Mən də bir işi cümlə istəyən bu münasibətdə ərz eləyəm və belə zəhnimə gəldi ki, bunu çünki Zeynəbin işin və o xidməti ki elədi şəhidlərin risalətinə göstərəm bir neçə cümlə xutbəsindən Həzrəti Zeynəbin Yəzidin məclisində oxuyam və məna eləyəm ki, Zeynəb nə cür danışdı, nə dedi. Xub, təbiyidir, sən fərz elə bir hakim, bir müsəllət, bir insan gəlib, vırıb, öldürüb, qırıb deyib, bu bəhanə ilə ki, bəyət eləməyiblər, xuruc eləyiblər hakimiyyətə, müariz və müxalif bir cərəyan kimin, belə də yayıblar ki, bunlar xarici idilər, bunlar xuruc eləmişdilər xəlifəyi bərhəqqə bu mənanən. Dolandırıblar əsirləri şəhər və şəhər cəmaat gələndə carvırıblar ki, bunlar xarici idilər, bunlar belə olublar. Xox, çox çətin şərait, ta Kufiyə, Kufədən, ta Şamayın kimin o zaman şəraiti ilə çətin şəraitdə Zeynəb-i Kubra yetişib, Yəzid mədisində, Yəzid orada istəyib fəxr eləsün gördüyü işə. Eşidibsiz, İmam Hüseyin əleyhissalatu vəssalamın mübarək başın deyicətirilər və ondan xeyzəran bir taxtadır, bir şeydir ki, ağaçdır onun adıdır. Ondan Həzrətin dudaqların, dişlərin, o məlun, vırey istəyi təhqir eləsün. Başda şeyr oxey və fəxr eləyi ki, mənim əcdadım, baxın, bu günü görün ki, əgər siz o zaman Peyğəmbər sizə zəlil elədi, bugünləri mən sizin intiqamınızı aldım, nə inədim, nə ayırdım. Və bu ayən yox ki, Allahümme malikəl mulk, tu'til mulkə mən təşa. Ey Allah, sənə şükür, sən biləyirsən malikiyyəti, mülki, hakimiyyəti, səltənəti kimə verəsənin, bizə verdin. Bu ayəni də istinad eləsin öz məşruiyyətinə və hakimiyyətinin düzgün olmasına. Belə bir şəraitdə ki, məclis, Yəzidin məclisi və hər bir şey sıxıntı nəhayətdə Zeynəb-i Kubra və orada olanlara mütəvəccih idi. Xub, çox çətin şəraitdir. Belə bir şəraitdə insan düzgün başa düşə, düzgün söz danışa və tarixdə qalan mətləblər deyə. Bu şəxs, adlı bir şəxsidən çox gözlənməz. Vəli Zeynəb-i Kubra istisnai bir şəxsiyyətdir. Həzrətin xutbəsini mən bir hissəsini oxuyayım və məna eləyim. Rivayətdə bir cür nəql eləyik. Deyə Yəzidin o işindən sonra Fəqamət Zeynəbu bintu Əli ibn Əbi Talib durdu ayağa, oturmuşdular. Durdu Zeynəb ayaq üstə. Fəqalət əlhamdülillahi rəbbil aləmin, həmd olsun Allaha ki, pərverdigarı bütün aləmlərdir və sallallahu ala rəsulihi və alihi əcməin, Allahın rəhməti, səlami olsun Peyğəmbərə və onun alənə, sədəqəllahu subhanə, Allah heç vaxt yalan deməyibdir. Yəni, istədi deyə ki, o ayəni sən oxudun, ayədə Allah düz deyib. Vəli, indi açay onun pasın ki, sən düz başa düşməyibsən ayəni. Ayə onu demək, sən yalan istədün istifadə eləyəsən o ayədən. Ayə düzgündür. Sədəqəllahu subhanə. İndi nə ilə açay pasın? Kəzalikə yəğul. Allah orada o sözü deyibdi. Vəli, bir yandan da deyibdi. Summə kanə aqibətəlləzinə əsa-əs-su'a. Ən kəzzəbu bə ayatəlləh və kanu bə hayəstəhzəyum. Də aqibət o insanları ki, pis işinə məşğul olublar, pisliklərlə məşğul olublar, axırları bura çatar ki, Allahın ayələrinə, nişanələrinə təkzib elərlər, danarlar və kanu bə hayəstəhzəyum. İstihza elərlər, məsxərə elərlər, ələ salarlar Allahın ayələrin. Bu sözlərin istədi deyə ki, sən bu ayəni oxuysan, vəli sən əməldə nə eləyibsən? Sən əməldə Allahın ayələrin məsxəriyə çəkibsən. Hüseyn Allahın ayəsidir.
sen bu vezde ondan dolanıysan, Allah'ın ayelerine temessül eyleysen, sen Allahümme malikel mulk, tu'til mulke men teşa, o başka mülkü değil, o başka bir seltenet değil. Sonra söhbetinde işare eyle ona. İşte anlatsın ki, sen o ayeni öz nefve isteysen mana eyleysen, veli o dör manası. Ahırında, söhbetinin hutbesinin ahırında güzel geydey ve onu mana eyley. Zeynep-i Kubra. İsteydi ki, senin mistağın ayede bu ayedi. ثُمَّ كَانَ عَاقِبَةَ الَّذ۪ينَ اَسَاءُ السُّٰءَ اَنْ كَذَّبُوا بِآيَاتِ اللّٰهِ وَكَانُوا بِهَا يَسْتَهْزِئُونَ Sonra gayet edildi. اَزَنَنْ تَيَا يَزِيدْ هَيْسُ اَخَسْتَ عَلَيْنَا اَقْتَارَ الْاَرْضِ وَآفَاقَ السَّمَا فَأَسْبَحْنَا نُسَاقُ كَمَا تُسَاقُ الْاُسَرَا Miye böyle hıyal eleyip seni Yezid, bize çetin tuttun, dolandırdın bizi, afak, göğü, yeri bize çetin tuttun, fesbehna nusag, bizler dolandırındık, gezdirildiler bizi, apardılar bir yana o ayına, kema nusag, yusag, tusagul, usara, nece esirler o ayına bir yana apararlar, böyle başa düşeysen ki, enne bina hevanen aley, öyle bileysen bu işine, biz har olduk, yok. Ve beke aleyhi kerame. Sen keramet taptın bu işinle. Ve enne zalike li ezemi khaterike inde. Ele bileysen Allah seni böh bilipdi. Ve böyle bir iftihar sana nasip eleyipdi. Ki bu işi gördün. Feşemekte bi enfike. İndi burnuva yel doldurupsan. Arap dilinde. Birbirimize de öyle burnu yela bir yel ile doludur. Bir teçebbür eleyen de yela burnu yela bir yel doldurubdi. Ve nazarike fi etfike cezlan. Bakıysan fahrinen, teçebbürünen özüve bakacağız. Bir mesela bir istedi fahr elesin. Bir boynunu kaldırar, bir özüne bir böyle bakar. Deyindi boynu kaldırıpsan, özüne böyle bakıysan, lezzet aparıysan. Mesruren, kefeleysen, heysura eyted dünya leke mustavzeğe. Ere bildin ki dünya hamısı senin elinde değil, vel umur muttesiğe. Her bir şey senin nezmin zibatı sana kömeyle, hine sefa leke mulkona. O zaman içi, bizim mülkümüz, bize ait olan seltenet, zahirde senin elüve düştü ve sultanına ilahi seltenet, hilafet senin hakkındır idi. Düştü senin elüve, indi bakıysan özüve isteysen fəxrləsün, eliyəsən fəməhlən məhla, düz. Ruhzucar bücür kalmayacaq, dayan səbrilə. Anasite qul Allah Taala. Yaddan çıxardıbsan Allah Taala nə dedi? Dedi vəla yahsabennellezine asaussu. Ayə onlar içi hesab eləməsinlər onlar içi kəfəru annama numli lahum xeyrun li anfusihim. Belə xəyalləsən bir möhlət tapıbsan Allah sənə fürsət veribdi, səni əziz tutubdi. Yox. Bu ayet senin halva şamil olay. Ki Allah buyurdu, hesab eləməsinlər, xiyal eləməsinlər, əllədiyinə kəfəru, ənnəmə numli ləhum xeyrun lənfusəyib. Biz bunlara bir mühlet vermişük, bir fürsat vermişük. Bunlara yaxşıdır. Yo, xeyrun lə, ənnəmə numli ləhum liyazdadu ismən və ləhum əzabun muhin. Bir mühlet verdi. Müntad bu mühletdən sən zülm, cinayətə istifadə elədün. Axırın əzab əlimdi. Sən bu ayənin mistaqsən. Əminəl ədl yəbnət tuləqə təxdirükə hərairikə hərairikə və imaikə və soğukə bənat Rasulullah sallallahu aleyhi və alihi və səlləm səbayaqət hətəktə sütürəhun və əbdəytə vücuhəhun təxdu bəhinnəl ədə. Deyib bu ədalətdəndir. Bu düzdür, heç bunu özün bir insan kimin eləyə bilərsən, həzm eləyəsən, başa düşəsən, özü qanə eləyəsən ki, sənin əhl-ü əyalın yaxşı rahat qalıb və Peyğəmbərin ali əhl-i beyti, Peyğəmbərin itrəti, Peyğəmbərin namusu
Şəhərlərdə bücür dolandı, üzləri açıq, başları açıq. Cəmaat gələydi, bir dənə baxıydı, bu kimdi, o kimdi. Yətəsəffəhunə vücuhəhun. Üzlərinə baxıydılar. Bu ağıllı bir adam belə bir iş görər. Qərib, bəid, dəni, şərif, hamı gələydi bunları, baxıydı üzlərinə. Bir halda ki, Və leysə məəhunnə min ricalihinnə vəli. Yəzid, əgər belə oyunu eləyə bildin, çünday heç bir kişi qalmamışdı bunlarla. Bütün kişilərin sən şəhid eləmişdin. Bir adam yox idi. Abbas olsaydı qoyardı. Yox idi bir adam. Leysəm əhunnə min ricalihinnə vəli vəla min humatihinnə həmi. Əshab, şüca insanlar ki, əhl-i beytdən himayət eləydi. Hamısını öldürübsən, heç kəs yox idi. Bu şəraitdə dolandırdım bizləri. Və keyfə yərtəci müraqibətü mən ləfəzə fuhu əkbadul əskiya. Din nə cür biz intizarımız olsun bir adam ki, nəsli oğliyanın ciyəri ilə ağzı dolubdi. Hindi cərxarəni işarə eləy. Deysən, bu nəslin adamısan, biz səndən intizarımız yoxdur. Mən ləfəzə fuhu əkbad eləzkiya. Paç insanların, cigərlərin, yiyən insanların nəslindən sən. Və nəbətə ləhmuhu min dima işvədə. Şəhidlərin qanın içib və sənin ətün və sənin nəslün əti şəhidlərin qanından bitibdi. Bizim təvəqqoyumuzu səndən neynəyəsən. Və keyfə yəstən bəufi boğzina əhləl beyt, mən nəzər eləyinə bir şənəfi və şənəani və ləhəni və ləzqan. Biz qəşəyə başa düşüyor ki, sən eləyənməzsən öz xəzəbündə, öz pis əməlində, hətta dayanasan, niyə? Çün ürəyin dolub bizim hiqdimiz ilə, kinəmiz ilə, nifrət ilə, düşmənçiliyi ilə, sonmə təğulu qeyrə mütəssimin və la müstə. Bir yandan qəydiysən, utanmıysan, başlayırsan, xitab eləyirsən, o adamlar iki şəhidlər qanı yeyiblər. O adamlar şəhidlər cicəri çeynəyiblər. Onları xitab eləyirsən, deyirsən, durun, hel-hel eləyin, şadlıq eləyin, baxın, büyünləri görmən neynəmişəm, eləsən gərə bu sözləri deyəsən. Sən helə nəslin qalanısan. Sonra nəqli o şehrlərin işim yox. Sonra gəlir bura. Keyfə la təğulu zalikə və qəd nəkətəl qərhə və stəəsəltə şafə və bi əraqətikə demai zurriyyət Muhammedin və nücumil ərzimin Ali Abdülmuttalib və təhtifu bi əşyaqə və zəəmtə ənəkə tunadihim bu fəssəl deyil, xub, indi sən belə xiyal eləyirsən ki, gəlibsən, didibsən, dağıdıbsan, aradan aparıbsan, Peyğəmbərin əhl-i beytinin ən böyük və əzəmətli bir şəxsiyyətin, qalan şəxsiyyətin Hüseyin kimi birinci Peyğəmbərin və tək qalan idi aləmdə Peyğəmbərin yadigarın və Ali Abdülmuttalibdən belə insanlar öldürübsən, belə əzəmətli insanlar təbiidir, indi gəlibsən, belə bir fəxr eləyirsən. Sonra qeyd edir ki, Allahumma xuzləna bi haqqina. Ey Allah, bizim haqqımızı al. Vəntəqim min zalimənə, zalimlərimizdən intiqam al. Və əhlil qəzəbəkə bəmən səfəkə dimaənə. Öz qəzəbi, onlar iki bizim qanımızı töhdülər, onlara var edilə. Qəzəb edə onlara və qətələ humatənə, onlar iki bizi hami olanlar, o sahabi iki İmam Hüseynə kömək elədi, onların qanını töhdülər. Hamısın bu zalimlərin qəzəb onlara var edilə. Fəvəllahi ma fəreytə illə cəldək. Vəli deyib, bil yəzid. Bu işinə öz dərvi diddün. Bizlərə ziyan yetirmədün. Vələ həzəstə illə ləhmək. Elə bildün, şəhidləri tikələdün. Özü tikələdün. Özü paymal elədün. Özü bədbəxt elədün. Vələ tərədən ələ rəsulillah bəmə təhəmməltə min Səfk edəmə o zürriyyəti, sabah qiyamət günü olacaqsan Peyğəmbərin qarşısında. Bir halda ki, Peyğəmbərin zürriyyəsinin qanını tökübsən. Vən təhkdə min hürmətihi, onun hürmətini saxlamadın.
ihtiramı saxlamatun fi itrati, onun itratında. Ve lohmetihi, ona bağlı olanların hürmetini saxlamatun. Heysu yecme Allah şemlehum ve yelummu şahsahum ve yahuzu bihaqqihim ve la tahsebennellezine وَلَا تَحْسَبَنَّ الَّذ۪ينَ قُتِلُوا ف۪ي سَب۪يلِ اللّٰهِ اَمْوَاتًا بَلْ اَحْيَاءٌ اِنْدَ رَبِّهِمْ يُرْزَقُونَ Deysen belə xiyal leysen ki, bir qələbiyə çatıbsan, yox, onlar ki getdilər, Allah deyir ki, xiyal eləməyin, onlar ki Allah yolunda şəhid olublar, onlar ölüdülər, yox, onlar diridilər, اِنْدَ رَبِّهِمْ يُرْزَقُونَ Sen bədbəxt oldun, وَحَسْبُكَ بِاللّٰهِ حَاكِمًا Allah sana hakimdi, bəsdi. Ve bi Muhammedin xəsimən. Bir salavat buyurun. Bu bəsdi sənə ki, Peyğəmbər sabahları sənə xəsim olacaq. Sənin qarşında xusumət eləyəcək, səndən hesab alacaq. Sorğu sual eləyəcək və bi Cibreilə zəhira. Ve Cebrail onun arkasında, Peygamberin ve Ahl-i Beytinin arkasında, senin karşında xasim olacak. Ve seyâlemu men sevvele leke ve mekkeneke min riqabil muslimin, bi'sele zalimine bedela. Deyin, ne sen, aton, ki geldi, seni Müslümanların boynuna mindirdi, o da başa düşecek, ki ne pis iş gördü. Elə bir hak onda yok idi. Allah'ın hududun koyduk sının altına ve çok pis bir insani ki özünden çok pisiydi koydu öz yerine. Ve beyseli zalimine bedela ve eyyukum şerrum mekanen ve azafucun. Sonra göreceksiniz ki kim qələbiyə çatıbdı. Sonra deyir cerrət aleyyed devahi muhafif. İndi ben gelmişim bir halda ki böyük müsibetleri daşıyam özümden. Böyük hadiseler. Çətin günlər keçirmişəm. İndi ilə əstəsxiru qədrək. Mən sənə heç bir qədr, heç bir dəyər qail deyirəm. Əgər olsaydı, səndən danışmazdım. Bəli üçün bir iş gördün, bir şey dedin, gərək onun cavabını verəm. Yoxsa səndən mən danışmazdım. Və əstəksiru tobi, lakinəl uyuna, əbra və sudur hərra. Onda ürəyim dözmək, gözlər yaşınan doludur, qəlblər hərarətlə yanay ürəyim. De fəl əcəb kullul əcəb li qətl hizbillahin nücəba bi hizbil şeytan tulaqa. De mən təəccüb deyəm, nə cür sən bunu başa düşməyəsən? Hizbullah Allahın hizbi, paç insanlar, hizbi şeytan və tülaqa, yəni sizin nəsudə aid olan insanlar, onların himayət edən insanlar, onların vasitəsi ilə qətlə çatdılar, şəhid oldular. Fəhazil əydi təntifu min dimayna, hələ cinədə əl üzdən bizim şəhidlərin qanı damı. Bax gör, başlayı bir dənə tərsiyim eləyə səhnəyə Kərbəlani. Uzundur xutubə istəməyəm, hamısını oxuyam. Ta gəlib reyn kimin, deyir ki, sən belə xiyal elədin ki, əgər Hüseyni şəhid elədin və onun əshabın və Peyğəmbərin itrətin elə biləyirsən ki, bir qənimətə çatdın. Və ləyin ittəxəstənə məğnəmən, əgər xiyal eləyirsən ki, qənimət aparıbsan bu işindən, çox səhv eləyibsən. Lətəcədənə vəşikən məğnəmən, çox tez görəcəksən ki, bizi əgər əsir eləyibsən, qənimət kimin, xiyal eləyibsən, əlvə çatdırıbsan, tez görəcəksən ki, biz məğrəmüq, sənə qəramətük, cinayətün qəramətiyük biz. Yəni, mən hər yerdə olsam, hər şəraitdə olsam, sənin cinayətləri açıb və bütün cəmaatə başa salacaqam. Kaş bizi də öldürəydi, mənası budur. Allah rəhmət eləsin. Bir sərdə demişəm, İmam Xumeyni, o zaman ki, şah onu tutdu zindana, saldı müddətlər, sonra məcbur oldu azad eləsin. Çıxandan sonra bir xütbəsi var. Deyir, mən orada nəsihət elədim şaha. Dedim, sizin xeyriniz budur ki, məni öldürəsiniz. Düz deyidi, İmam Xumeyni. Düşmənə də düz nəsihət verəydi.
bizi öldürdü. Seydüssün xeyr-i zeydi. Səhv elə düz. Zeynəb Kübra mənə deyil. De, belə xiyal elə düz. Kişiləri öldürdüz. İndi bizləri, biz xanımları əsir tutubsuz bir qənimət kimi xiyal eləyəsən. Yox, tez başa düşəcəksən. Biz sənə qəramət üç. Sənin canıva qənim üç. Ta mənim canım var, qoymayacağım bu hadisə yaddan çıxsın. Görəcəksən tezliyizə ki, biz qəramət üçsənə qənimət döyürük. Və ma rabbukə bizəllamin lil-əbid. Allah heç vaxt bəndələrinə zülm eləməz. Hər bir şey gəlib Hüseynin, əshab-ı Hüseynin başına, Allah zülm eləməyib, sən zülm eləyibsən. Fə iləllahil müştəka və əleyhil müəvvəl. Bu hissə, axır hissəsi çox mərufdur, çoxlu deyilik. Sonra qeyd edir, fəkid keydəkə, vəs əsəyəkə və nasib cuhdəkə. Din, nə biləyisən elə. Hər iş ağlı açatı elə. Hər nə təlaş eləyə biləyisən elə. Nəyə çalışa biləyisən, çalış. Fəvəllahi la təmhu zikrına. Eləyənməzsən bizim zikrimizi, bizim gözəl adımızı, Peyğəmbərin əhl-i beytin adın xarab eləyəsən. Məhv eləyəsən, aradan aparasın. Və la tomitu vəhyənə. Vəhy bizim xanədanda olub. Vəhyi sən eləyənməzsən, məhv eləyəsən. Və la tudriku əmədənə. Eləyənməzsən, çatasan bizim axırımıza, bizim son qoyasan Peyğəmbərin itirətinə. Və la tərhədu ənkə ara. Və heç vaxt eləyənməyəcəksən. Bu ağır, bu nənc, bu cinayət iç elədün, onun bir abırçılığın özündən yuasan. Sən bədbəxt oldun. Tarix boyu, əbədiyyətə bizlərə bir şey gəlmədi. Və hər rəyük əllə fənədun və əyyamuk əllə ədəd. Elə biləyəsən, ağlı adamsan, səfi adamsan, bu işi gördün. Ağlın çatmadı. Ağlı olsaydın, bu işi görməzdün. Özü bədbəxt elədin bu işinə. Və sənin əyyamın ədəddir. Çox tez qutarar. Davam etməz sənin bu əyyamın. Tez soğuşar. Və cəm o ki, illa bədəd. Çox tez sənin cəmin dağlar. Zülmün dövrəsindən cəmaat mümkündür bir təmə üçün yığışsınlar. Vəli bir zərrə gördülər ki, balaca biyaz oza qarışdı. Hamı dağlar sənin ətrafından. Səndən bir kəs qalmaz, çox tez sən məhv olarsan, biz məhv olmaruq. Yəvmə yonadil münadi ələ lənətullah, ələ zalimin. O bir gün çatacaq, Allah nida eləyəcək qiyamətdə, deyəcək lənət olsun zalimlərə. O gündə başa düşəcəksən ki, nə xəbt eləyibsən. Sonra deyib, əlhamdülillahi rabbil aləmin. Həmd olsun Allah, biz qalibük. Sən bədbəxt olubsan. Həmd olsun Allah Rabbil aləmin. Əlləzi xətəməli əvvəli nabiz səadə. Bizim keçəcəkləri əvvəlimizi səadət ilə vəl məxvirə, xufran ilə, paçlıq ilə Allah bizi kəramət veribdi. Və xətəmə vəli axirə nabiz şəhadəti və rəhmə. Bizim axırımızı da, sonumuzu da şəhadət qərar veribdi. Rəhmət qərar veribdi. Həmd olsun Allah. Və nəsəlullah ən yükmilə ləhumus səvab. Allahdan istəyəm o səvabı ki, verib şəhidlərə, gedənlərə o səvabı təkmilləsün və yücəbə ləhumul məzid. Qutarmayan inayətin onlara versün və yoxsənə əleyna bizə də ehsan eləyə əl-xilavə düzgün onların canişini ola. Və yuhsinə əleynə bil xilafə. Onlar getdi, indi biz onların yerində, düzgün onların yerini dolduraq. Biləx onlar neyin idi, biz də onların xəlifəsi olaq, canişini olaq, yolların gedən olaq. İnnəhu rəhimun vədud və həsbunallah və neyməl vəkil. Bu sözü ilə Zeynəb-i Kübra qutarıq söhbətini. Qarazın bu cümlələri oxumaqdan bu idi. Ki, biz xub Zeynəb-i Kübranın şəhənində çoxlu şeylər eşidiyük. Vəli Zeynəb-i Kübra həqiqətən bir üsvədi bizlərə, hamımıza üsvədi. Kişisi, xanımı fərq eləmək. Bu insanda sən bir zərrə
denen yüreğinde korku, bir zerre, nefsinde, inkisar, sınmak göreysen, ebeden. Bir kahraman kimindan şey, sözleri nezminen, bu elbette büyük bir manadır. Her insana bu ait olmaz. Çetin şəraitdə eləyə bilə öz fikrin, öz beynin, öz ruhin, öz nəfsin kontrol eləyə. Bilə nə danışay, bilə nə eləy. Bu göstərir Zeynəb-i Kubra çox böyük ruha malik idi. Çox əzəmətli ruha malik idi. Bebilə hadisələr, bebilə çətin. Bunun biri əgər bir səhnə ilə gözümüz görsəydi bu şəhidlərin şəraitin, mümkündür aylarla heç diş kimin olaydı. Zeynep'de ne var, ne azamet var bu şahsiyette. Bebil hadiseden sonra Yezid'in karşısında zahirde bunları en nihayet derecede isteyip zelil eləsin Yezid. Özün nihayet derecede güclü, heybetli heymen el göstersin. Orada büzür danışay, Yezid təhqir olay. Bu gösteri Zeynep-i Kubra böyük şahsiyete malik olur. Bu bize dersidir. Bu sade bir şeydir, bir cümlen ele gelmeyi. O terbiye içi olubdu Zeynep-i Kubra, o ibadetler içi eleyibdi, o münacatlar içi eleyibdi, o dersler içi alıbdi. Fatime-i Zehra'dan, Mola-i Müttəqiyandan bu insan büyüyüb, bu insan güc tapıbdi, nefsi, ruhi, azamet tapıbdi. Bebilə müsibetleri rahat təmmül eley ve hiç özün itirmeyi. Bir zerre o nəfsdə sən sınıqlıq görməyisən. Bu sözlərdə bir zərrə qorxu hiss eləməyisən. Bu böyük nəfsdir. Biz də gəl çalışaq. Çətin şəraitdə insanlar tanınarlar. Özümüz gəl hazırlayaq o şəraiti. Mən çox gözümlə təcrübədən görmüşəm həqiqətən. O çətin şəraitdə. Ya bir zamancı da ölümlə qalmaq arasında orada insanlar tanınırlar. Adam başa düşür ki, bu adam nə qədər zəhmət çəkib. Nə qədər ruhi nəfsi güclüdür. Və kimlər zəifdirlər. Tez sınırlar. O çətin şərait göstərir insanları. Mən belə başa düşürəm, elə bu bir dənə xutbə kifayətdir. Göstərə Zeynəb-i Kubra nə əzəmətli bir insandır, nə böyük bir insandır.